Əziz şagirdlər, bu gün biz sizinlə sənətkarlıq və ticarət haqqında danışacağıq. Əvvəlcə dərsimizdə öyrəndik ki, Rusiya-İran müharibələrinin başa çatması kənd təsərrüfatının inkişafı üçün əlverişli şərait yaratmışdı. Belə sözləri biz sənətkarlıq haqqında da deyə bilərik. Sənətkarlıq Azərbaycanın şəhər həyatının əsas sahəsini təşkil edirdi. Şəhər əhalisinin əsas hissəsi məhz sənətkarlıqla məşğul olurdu. Bu dövrdə Azərbaycan da sənətkarlar daha çox xalça məmulatları, ipək parçalar istehsal edirdilər. Onlar duluculuq məmulatları eyni zamanda metal məmulatlarının emalı ilə məşğul olurdular. Digər sənət sahələri ilə müqayisədə xalçaçılıq Azərbaycanda çox geniş yayılmışdı. Bu maldarlığın inkişafı ilə bağlı idi, qoyunçuluğun inkişafı ilə sıx əlaqədə idi. Elə buna görə də Azərbaycanın bütün bölgələrində xalça istehsal edilirdi. Bununla belə 19-cu əsrin 30-40-cı illərində Azərbaycanda xalça istehsalının əsas mərkəzi Qarabağ bölgəsi idi və bu bölgədə istehsal olunan xalçalar, xalça məhsullatları Ya Azərbaycanın hüdudlarından kənarda da məşhur olmuşdu. İstər Qarabağda, istərsə də digər bölgələrdə xalça qəbəylə yanaşı digər xalçaçılıq məmlumatları, o cümlədən kilim, məfrəş, palas, heyvə, xurcun və digər məhsullar istehsal edilirdi. Nəzərə çatdırım ki, Qarabağla yanaşı Quba bölgəsi də xalçaçılığın əsas mərkəzlərindən biri hesab olunurdu. Artıq 19-cu əsrin 30-40-cı illərində həm Qarabağda, həm də Qubada xalçalar daha çox xüsusi müəssəslərdə, ematxanalarda, karxanalarda istehsal edilirlər. Hətta bu ematxanalarda Fransadan gətirilmiş rəsmlər əsasında xalça istehsalının baş verməsi haqqında da bizə məlumatlar gəlir, çatmışdı. 19-cu əsrin 30-40-cı illərində Azərbaycanında sənətkarlığın inkişaf etmiş sahələrindən birini ipək parçalar istehsalı təşkil edirdi. Bu sahədə Azərbaycan sənətkarlarının zəngin təcrübəsi, çoxlu ənənələri var idi və şübhəsiz ki, bu istehsal edilən ipək parçaların həm kəmiyyətinə, həm də keyfiyyətinə ciddi təsir göstərirdi. 19-cu əsrin 30-40-cı illərində ipək parçalar istehsalının əsas mərkəzi Nuxa və Şamaxı idi. Eyni zamanda Azərbaycanın digər şəhərlərində də belə parçalar istehsal edilirdi və ümumiyyətlə götürdüyükdə ipək parçalar istehsalı o dərəcədə geniş miqyas almışdı ki, burada sənayenin inkişafının yeni mərhələsinin başlanması üçün əlverişli şərait yaranmışdı. Nəzərinizə çatdırım ki, indiyə qədər ipək parçalar istehsalı Sənaye istehsalının aşağı mərhələsi olan sənətkar emalatxalarında istehsal olunursa, artıq bu dövrdə e, ifək parçalar istehsalında manifaktura mərhələsi başanır. Bilirsiniz ki, manifakturalar e, kapitalist müəssəələri idi. Burada əl əməyi ilə yanaşı muzlu əməkdən istifadə olunurdu və heç də təsadüf deyil ki, e, sənaye istehsalının manifaktura mərhələsi Nəş ətək parçalar istehsalı sayəsində başlanmışdı və bunun ilk nümunələrindən biri kimi 1829-cu ildə Nuxada açılmış xanabat manifakturasını göstərmək lazımdır və bu manifaktura Azərbaycanında manifaktura istehsalının ilk qaranquşlarından hesab olunur. Və bu sahədə dövlət də böyük ə, qayğı göstərirdi. Nəzərinə çatdırım ki, həmin Xanabad manifakturası 1836-cı ildə yaradılmış Cənub və Cənubi Qafqazda ipəkçilik və ticarət sənayesini yayan cəmiyyətin tərkibinə qatılmışdı. Ümumiyyətlə götürdükdə, Azərbaycanda manifaktura istehsalı özünə məxsus bir şəraitdə, daha doğrusu hələ də fədal qaydalarının mövcud olduğu bir şəraitdə inkişaf edirdi ə lakin buna baxmayaraq Azərbaycanda fəaliyyət göstərən manifakturalar demək ki, bu tipli müəssisələrə məxsus olan bütün xüsusiyyətlərə malik idi və onlardan heç bir şeylə seçilmirdilər. Azərbaycanda fəaliyyət göstərən manifakturalar əksər hallarda Rusiya sənayesinin xammala olan tələbatının ödənilməsinə yönəldilmişdi. Bu dövrdə Azərbaycanda fəaliyyət göstərən manifakturaların daha bir xüsusiyyətini qeyd etmək yerinə düşərdi. Bu hər şeydən əvvəl manifaktura istehsalının Azərbaycanda uzunömürlü olmaması ilə bağlıdır. Yalnız bu sahə, demək ki, ipək parçalar istehsalında bir növ istisnalıq təşkil edirdi. Məs bu sahədə ipək parçalar istehsalı sayəsində manifakturlar təxminən 100 il ərzində mövcud olmuşdu və ümumiyyətlə götürdükdə məhz ipəkçilik sahəsində sənayenin inkişafının bütün mərhələləri öz əksini tapmışdı və Azərbaycan ipəkçiliyi sənaye istehsalının bütün mərhələlərini keçə bilmişdi. 19-cu əsrin 30-40-cı illərində bu Azərbaycanda yeyinti sənayesinin də inkişafında müəyyən İrəliləyişlər, müəyyən dəyişikliklər müşahidə olunur. Yeyinti sənayesinin ən inkişaf etmiş sahəsi balıq istehsalı və balıq məhsullarının hazırlanması idi. Bu sahənin inkişafı çaylarla ilk növbədə Kür çayı ilə bağlı idi. Balıq istehsal edən böyükə gələn əksəriyyəti Kür çayı sahillərində yerləşirdi və çar hökuməti 1829-cu ildə balıq vətəgələrinin əksəriyyətini öz mülkiyyətinə keçirdi və tezliklə bu sahədə fəaliyyət göstərən ayrı-ayrı müəssəələri birləşdirdi və Salyan Xəzinə Qəyyumluğu adlı bir şirkət yaratdı və bu şirkət Azərbaycanda istehsal edilən balığın əsas hissəsini öz öhdəsinə götürmüşdü. Yeni sənayesinin digər sahəsi kimi duz istehsalını da göstərmək, onlar duz əsasən iki növdə narın duz və daş duz formasında istehsal olunurdu. Narın duz daha çox e, Abşeron yarımadasında, Ağcaqəbədədə, Cavadqazında istehsal olunurdu. E, Daşduz isə Naxtəvanla bağlı idi. Naxtəvan e, bölgəsinin e, Süs, Cəhri və digər kəndlərinin əhalisi Daşduz istehsalı ilə məşğul olurdular. Nəzərinizə çatdırım ki, istər balıqçılıq, istərsə də duz istehsalı tamamilə dövlətin ixtiyarına keçmişdi və bu sahədə demək ki istər inkişaf istərsə də ləngimə dövlətin fəaliyyəti ilə bağlı idi. 19-cu əsrin 30-40-cı illərində və sonrakı dövrlərində Azərbaycanın sənayesində ə dağ-mədən sənayəsi də mühüm yer tuturdu. Azərbaycan bilirsiniz ki, özünün təbii sərvətləri ilə zəngin olubdu, məşhur olubdu və bu sahələrdə müəyyən uğurlar əldə olubdu. 19-cu əsrdə bu sahələrdən daha çox neft sənayesi və mis filizi istehsalı geniş yayılmışdı və ümumiyyətlə götürdüyükdə həm neft sənayesi, mis istehsalı Digər sahələr, o cümlədən incə qeyd etdiyimiz kimi, tuz e, istehsalı, zeyt istehsalı tamamilə dövlətin mülkiyyətində idi və dövlət bu sahələrin e, hər birini ayrı-ayrı -ayr şəxslərə iltizama verirdi. Neft sənayesinin ləngidən ikinci bir amil isə, e, demək ki, neft mədənlərində kəndlilərin icbari əməyindən istifadə edilməsi idi. Bu xüsusiyyətlə Balaxanı kəndinin timsalında özünü daha aydın göstərir. Belə ki, həmin kəndin kəndliləri öz ətrafında həndəvərində yerləşən neft buruqlarında, neft mədənlərində işləməyə məcbur edilirdilər. Bununla belə Neft sənayəsində cüzi də olsa, çox az da olsa müəyyən irəlləyişlər müşahidə olunurdu. Ayrı-ayrı yeniliklər tətbiq olunurdu. Buna misal olaraq 1848-ci ildə Bibehivətdə texnik Semyonov tərəfindən e, tarixdə ilk dəfə olaraq mexaniki qazma üsulu ilə neft quyusunun qazılmasını göstərmək olar. Və bu e, çox böyük nailiyyət idi. Hətta Amerika Birləşmiş Ştatlarında Mexaniki qazma üsulu ilə quyu yalnız 1859-cu ildə qazılmışdı. Ümiyyətlə götürdükdə sənayenin bu sahələrindəki inkişaf e, bütövlükdə qənaət bəxş etildi. E, bu ilk növbədə çar hökumətinin yeritdiyi müstəmləkətçilik siyasəti ilə bağlı idi. 19-cu əsrin 30-40-cı illərində dağmadən sənayəsi həm də mis filizi istehsalı ilə təmsil olunurdu. Bilirsiz ki, tarixən Gədəbəy və onun ətrafındakı ərazilərdə zəngin mis ehtiyatları var idi və bu mis ehtiyatları uzun müddət primitiv üsulla, ə, demək ki, istismar edilirdi. Yalnız 1855-ci ildə Gədəbəydə kiçik həcmli mis əritmə zavodu istifadəyə verildi. Əslində bu zavod Azərbaycanda alvan metallurgiyanın başlanmasının əsasını qoymuş oldu. Dormadan sənayisindən danışarkən zəy istehsalı haqqında da məlumat vermək lazımdır. Zəyli kəndindəki ərazilərdə zəy yataqları var idi və bu yataqlardan çıxarılan zəydən sənayenin müxtəlif sahələrində istifadə olunurdu. Lakin bu sahədə də çox ciddi gerilik müşahidə olunurdu. Belə ki, çıxarılmış zəy filizinin əridilməsi, emalı üçün tətbiq edilən sobalar olduqca primitiv idi. Elə bunun nəticəsi idi ki, istehsal edilən zəyf həm keyfiyyətcə aşağı olurdu, həm də kəmiyyətcə çox cüzi olurdu və tələbatı heç də tamamilə ödəyə bilmirdi. 19-cu əsrin, demək, birinci yarısında Azərbaycanda ticarətin inkişafında da müəyyən dəyişikliklər müşahidə olunurdu. Nəzərə çatdırım ki, uzun müddət ticarətin inkişafı üçün maneə olan bir çox səbəblər mövcud olmuşdu. Hər şeydən əvvəl bütün demək ki, ilk 19-cu əsrin ilk yarısında davam etmiş Rusiya-İran müharibələri, çar hökumətinin bu istiqamətdə yeritdiyi siyasətin qeyri-sabit olması pul ölçü çəki sistemlərində müşahidə edilən müxtəliflik ticarətin inkişafı yolunda əsas əngələ, əsas ə, demək ki, maneə çevrilmişdi. Digər tərəfdən hələ orta əsrlər dövründən qalmış rəhdar sisteminin mövcudluğu da ticarətin inkişafı yolundakı əngellərdən birini təşkil edirdi. Tsar hökuməti şübhəsiz ki, bu sahədən də gəlir aldı etməyə çalışırdı. Busarayın inşafına diqqət verməyə məcbur olurdu. Rəhtarın aradan qaldırılması istiqamətində müəyyən işlər aparılırdı. Ən əsası isə ticarətin e, inşafının e, yollarını müəyyənləşdirməyə cəhd göstərilirdi. 1839-1843-cü illərdə keçirilmiş pul islahatı da məhz bu məqsədə xidmət edirdi. İslahata görə Dövrədə olan köhnə əskinaçlar yığıltdır və onun əvəzində Rusiyanın gümüş pulları tətbiq edilirdi. Yeni pul e, qısa müddət ərzində köhnə əskinaçları tamamilə sıxışdırıb çıxartdı və ticarətdə əsas mübadilə vasitəsinə çevrilmiş oldu. Həmin islahat həm də e, ölçü çəki sistemindəki olan müxtəlifliyi də ləğv elədi. Belə ki, Rusiyaya məxsus ölçü çəki vahidləri Azərbaycana gətirildi, Azərbaycanda tətbiq edildi və bu ticarətin inkişaf etdirilməsi üçün e, nisbətən əlverişli şərait yaratmağa çalışdı. Nəzərə çatdırım ki, çar hökumətinin əsas diqqəti e, Cənub Qafqazda gedən ticarətdən maksimum gəlir əldə etməkdən və həm də bu ticarətdə rus tacirlərinin hegemonluğunu təmin etməkdən ibarət idi. Ona görə də qısa müddət ərzində Bu sahədə müəyyən addımlar atılmışdı. Məsəl üçün 1821-ci ildə çar hökuməti Cənubi Qafqazda güzəştli ticarət tarifinin tətbiq edilməsi haqqında sərəncam vermişdi. Həmin e, tarifə görə e, başqa ölkələrdən, əcnəbi ölkələrdən Cənubi Qafqaza gətirilən mallardan cəmi 5 faiz e, məbləğində həcmində gömrük rüsumları toplanılırdı və bu addım əslində Qafqazda cənimə Qafqazda ticarətin canlanmasına müəyyən dərəcədə şərait yaratmış oldu. Lakin çar hökuməti bu tarifdən gözlədiyini ala bilmədi. Daha doğrusu bu tarif heç də rus tacirlərin Cənub Qafqazdakı hegemonluğunu təmin edə bilmədi. Ona görə də 10 ildən sonra çar hökuməti həmin güzəştli ticarət tarifini Larveti 1831-ci ildə yeni ticarət əsasnaməsi tətbiq etdi. Bu ticarət əsasnaməsi əvvəlki tarifdən bir qədər fərqlənirdi. İndi digər ölkələrdən gətirilmiş mallar Cənubi Qafqaz vasitəsilə üçüncü ölkələrə ixrac edilə bilməzdi. Və e, burada da məqsəd yenə də qeyd etdiyimiz kimi çar hökumətinin bu sahədə e, rus tacirlər üçün imtiyazlı şərait yaratmasına xidmət etməkdən ibarət olmuşdu. Həmin 1831-ci il islahatında rəhdarın da ləğv edilməsi nəzərdə tutulmuşdu və bu iş həyata keçirildi, lakin bir qədər sonra, daha dəqiq desək, 1836-cı ildə bu e, demək sahə həyata keçilməyə başlanmış oldu. Rəhdar vergisi tamamilə ləğv edildi. Əslə qaldıqda e, görülmüş bu addımlar, həyata keçirilmiş bu tədbirlər Cənubi Qafqazda ticarətin inkişafı üçün əlverişli şərait yaradırdı. E, daha çox mal dövrəsi olurdu. E, i̇ri ticarət e, kompaniyalar meydana gəlirdi, müəssəsələr yaranırdı, şirkətlər meydana çıxırdı. E, daha çox e, xarici ölkələrlə ticarət əlaqələri aparılırdı. E, ayrı-ayrı yerlərdə, ayrı-ayrı şəhərlərdə çox güclü e, tacirlər, daha dəqiq desək, böyük kapitala malik olan tacirlər meydana gəlirdi. E, şəhər həyatında ticarətin rolu getdikcə artırdı. Nəzərinizə çatdırım ki, bu dövrdə Ə, Azərbaycanın ticarətinin inkişafında Bakı şəhəri müstəsna rola malik idi. Şəhər həm Azərbaycanın ayrı-ayrı -ayr bölgələri ilə, həm də Azərbaycanın Rusiyayla apardığı ticarət əlaqələrində çox mühüm rol oynuyurdu. Belə ki, Azərbaycanın müxtəlif bölgələrində istehsal edilmiş məhsullar ə, Bakıya gətirilir, Bakıdan isə gəmlərə yüklənərək Rusiyaya göndərilirdi. Bu dövrdə, yəni 19-cu əsrin birinci yarısında xüsusilə 30-40-cı illərində Azərbaycandan Rusiyaya daha çox ipək parçalar, zəfəran, xalça məmulatları və digər sənətkarlıq məhsulları göndərilirdi. Müəyyən miqdarda düyü ixrac olunurdu, neft ixrac olunurdu və bu sahələrdən tacirlər böyük gəlir götürürlər. Bakı həm də Rusiyadan gətirilən mallarla ticarətin mühüm mərkəzi idi qeyd eləmək lazımdır ki, bu dövrdə ə, demək Rusiyadan Azərbaycana əsasən fabrik məhsulları, manufaktura məhsulları gətirilirdi. Bunların arasında ə, pambıq parçalar, qabqacaq, məişət əşyaları, metal və metal məmulatları üstünlük təşkil edirdi. Nəzərə çatdırım ki, ə, demək ki, Azərbaycan tacirləri yalnız rusiya ilə deyil, digər ölkələrlə də ticarət eliyirdi. Bu dövrə aid mənbələrdə Azərbaycan tacirlərinin rusiya ilə yanaşı Almaniya, Osmanlı Türkiyəsi, İran və hətta Hindistanla ticarət əlaqələri aparması haqqında çoxlu məlumatlara rast gəlmək mümkündür. Bütövlükdə ticarətin inkişafı Azərbaycanda demək ki, iqtisadiyyatın inkişafına təkam verir, onun inkişafı üçün əlverişli şərait yaradardı.